Hadisə qaçqınların və məcburi köçkünlərin işləri üzrə Dövlət Komitəsi tərəfindən təşkil edilən Novruz şənliyi maraqlı anlarla yadda qaldı. Bu günləri Kəlbəcər cəmaatı bura toplaşıb bayramı bir yerdə keçirir. Nəzərinizə çatdırım ki, Kəlbəcərin bütün kəndlərindən buradan insanlar var. Arzu edirəm ki, bu bayram Kəlbəcərdə keçirsin. Mən arzu edirəm ki, bu gözəl bayramları işğal altında olan torpaqlarımızda qeyd eləyək, tonqallarımızı orada yandıraq, Cıdır düzündə, Kəlbəcərdə, Laçında və digər işğal altında olan rayonlarımızda. Komitənin şöbə müdürü Sənan Hüseynov deyir ki, Cocuq Mərcanlıda yaradılan şərait bütün məcburi köçkünlər üçün bir ümid yeri olub. Bu bayramlar inşallah yenidən Kəlbəcərdə də həyata keçiriləcəkdir. Son dövrlərdə görülən işlər, o cümlədən Cocuq Mərcanlıda olan işlər bunları daha da ruhlandırır ki, deməli geriyə qayıdışda daha əzəmətli, daha gözəl işlər həyata keçirilir. Sənan Hüseynovun sözlərinə görə Gəncədə indiyə qədər 1500 ailəli qəsəbə salınıb. Eyni zamanda 600 ailə üçün də həyət evlərindən ibarət qəsəbə tikilərək istifadəyə verilib. Əminə Rəhimova, Mədinə Niknəcat, Mirislam Əhmədoğlu, Əhməd Məmmədov, ATV Xəbər.